لا إله إلا الله لا إله إلا الله لا إله إلا الله. İslam cəmiyyətinin sığortalanma şərti. Xüsusi insanlar qrupuna gəldikdə isə baxmalıyıq ki, görək, haqq tərəfdarı olan xüsusi insanlar qrupundanıq, yoxsa batil tərəfdarı olan xüsusi insanlar qrupundan. Burada məsələ bizə aydındır. Bizim cəmiyyətimizin xüsusi insanları haqq tərəfdarı olan xüsusi insanlardır. Buna şübhə yoxdur. Çünki Qurana, sünnəyə, itrətə, Allah yoluna və İslam dəyərlərinə dəvət edirlər. Bugün İslam Respublikası haqq tərəfdarı olan xüsusi insanlara malikdir. Deməli, batil tərəfdarı olan xüsusi insanlar qrupunun məsələsi ayrıdır və hələli onlarla işimiz yoxdur. Biz haqq tərəfdarı olan xüsusi insanlar barəsində danışırıq. Məsələnin əsas çətinliyi bundan sonra başlayır. Mənim əzizlərim, haqq tərəfdarı olan xüsusi insanlar qrupu iki yerə bölünür. Bir növü dünya, həyat, məqam, ehtiras, pul, ləzzət, rahatlıq və adsan və bütün bu kimi faydalar qarşısında olan şəxslərdir. Bu saydıqlarımızın hamısı yaxşı bəhrələrdir. Hamısı həyatın gözəlliklərindəndir. Dünya həyatının bəhrəsi. Bunlar dünyəvi həyatın bəhrələridir. Quranda dünya həyatının bəhrəsi təbirinin mənası bu deyil ki, həmin bəhrələr pisdir. Xeyr, bunlar həyatın bəhrələridir və Allah sizin üçün yaratmışdır. Lakin əgər həyatın bu bəhrələrinə və faydalarına Allah eləməmiş son dərəcə məftun olsanız, çətin vəzifə qarşıya çıxdıqda əl çəkə bilməsəniz, bax, bu fəlakətdir. Əgər dünya bəhrələrindən istifadə edərkən çətin imtihan qarşıya çıxdıqda o bəhrələrdən asanlıqla əl çəkə bilsəniz, bu bir başqa şeydir. Görürsünüz ki, hətta haqq tərəfdarı olan xüsusi insanlar qrupu da iki qismə bölünür. Bu məsələlərə diqqət və mütaliə lazımdır. Təsadüfi şəkildə cəmiyyəti, quruluşu və inqilabı sığortalamaq olmaz. Mütaliə ilə, diqqətlə və düşüncə ilə araşdırmaq lazımdır. Əgər bir cəmiyyətdə haqq tərəfdarı olan xüsusi insanların yaxşı növü, yəni lazım olduqda dünya ləzzətlərindən əl çəkə bilənlər əksəriyyət təşkil etsə, İslam cəmiyyəti heç zaman İmam Hüseyn dövründəki cəmiyyətin aqibətinə düçar olmayacaq. Və əmin olun ki, əbədi olaraq sığortalanacaq. Amma əgər məsələ əksinə olsa və haqq tərəfdarları olan xüsusi insanların digər növü, yəni dünya ləzzətlərinə uyanlar, haqqı tanıyan, lakin dünya ləzzətləri qarşısında ayaqları titriyənlər əksəriyyətdə olsalar, bax onda böyük müsibət olacaq. Əgər xüsusi insanlar dünyanı seçsələr, onda necə? Ümumiyyətlə, dünya nədir? Dünya, yəni pul, yəni ev, yəni ehtiras, yəni vəzifə, yəni adsan, yəni post və vəzifə, yəni can. Əgər kimlərsə canlarını qorumaq üçün Allah yolunu tərk etsələr, haqqı deməyin lazım olduğu yerdə deməsələr, canlarının təhlükəyə düşməsindən qorxsalar, yaxud vəzifələri üçün, peşələri üçün, pulları üçün, övlada, ailəyə, yaxınlarına və dostlarına məhəbbətləri üçün Allah yolunu tərk etsələr, o zaman Hüseyn ibn Əlilər Kərbəlaya gedəcək və qətilgaha çəkiləcəklər. O zaman Yezidlər iş başına gələcək. Bəni Üməyyə Peyğəmbərin qurduğu bir ölkədə 1000 ay hakimiyyət sürəcək. İmamət şahlığa çevriləcək. İslam cəmiyyəti imamət cəmiyyətidir. Yəni cəmiyyətin başında imam durur. Bu insanın gücü var, lakin xalq imanla və ürəkdən ona itayət göstərir. Sultan və padşah isə xalqa zorla hakimiyyət edir.
Xalq onu sevmir, xalq onu qəbul etmir, xalq ona inanmır. Əlbəttə, başları bədənlərinə dəyən xalq. Eyni zamanda zorla və güclə xalqa hakimiyyət edirlər. Bəni Üməyyə İslamda olan imaməti şahlığa və sultanlığa çevirib, 1000 ay, yəni 90 il böyük İslam dövlətində hakimiyyətdə oldu. Bəni Üməyyənin əsasını qoyduğu əyri bina elə idi ki, onların əleyhinə baş verən inqilabdan və onların süqutundan sonra da həmin yanlış struktur Bəni Abbasın ixtiyarına keçdi. Bəni Abbas 6 əsrə qədər Peyğəmbərin xəlifəsi və canişini adı ilə İslam dünyasına hakim oldu. Bu xanədanın xəlifələri, daha doğrusu padşahları şərab, fəsad, pozğunluq, xəbislik, dünyagirlik, kübarlıq və min növ başqa fəsad və günah adamı idilər. Dünyanın digər padşahları kimi. Onlar məscidə gedib xalq üçün namaz qılırdılar. Cəmaat da onlara iqtida edirdi. O iqtidalar bir qədər çarəsizlikdən və daha çox səhv və yanlış etiqadlardan qaynaqlanırdı. Çünki xalqın etiqadını körləmişdilər. Bəli, haqq tərəfdarı olan xüsusi insanlar qrupu, yaxud onların böyük əksəriyyəti bir cəmiyyətdə mahiyyətlərini dəyişdirib, yalnız öz dünyalarına əhəmiyyətli yanaşdıqda, can qorxusundan, sərvətlərinin azalması qorxusundan, məqam və vəzifələrinin əldən çıxması qorxusundan, pis baxılması qorxusundan və yalqız qalmaq qorxusundan batil hakimiyyəti qəbul edib, batil qarşısında dayanmadıqda, haqqı müdafiə etmədikdə, canlarını qoruduqda, o zaman İslam dünyasında Hüseyn İbni Əlinin elə vəziyyətdə şəhidlik faciəsi başlanır. Hökumət Bəni Üməyyəyə onun Mərvan qanadına, sonra Bəni Abbasa və axırda da İslam dünyasında bugünə qədər davam edən şahlar silsiləsinə çatır. Bugün İslam dünyasına, İslamın müxtəlif ölkələrinə, Allah evinin və Peyğəmbər şəhərinin yerləşdiyi məmləkətə baxsanız, hansı fasik və günahkarların hakimiyyət başında olduğunu görərsiniz. Digər məmləkətləri də o məmləkətlə müqayisə edin. Çünki siz Aşura ziyarətnaməsində belə deyirsiniz: İlahi, Məhəmməd və Ali Məhəmmədə zülm edən ilk zalıma lənət elə. Birinci növbədə ilk bünövrəni qoyana lənət göndəririk. Doğrusu da budur. İndi ibrətli Aşura hadisəsinin təhlilinə bir qədər yaxınlaşdığımızdan tarixə müraciət edin.